15 yaşlı və 15 yaşdan yuxarı idmançılar arasında keçirilən çimərli voleybolu üzrə Azərbaycan çempionatının birinci mərhələsi başa çatdı. Su İdman Sarayında təşkil olunan və 4 gün davam edən yarışda 18 qadın və 28 kişi cütü mübarizə aparıb. Olimpiya sistemi ilə keçirilən çempionatın sonuncu günü daha gergin oyunlarla yadda qaldı. Qadınların finalında Azərreildən Fidan Əhmədxanova, Larissa Smeltsova və Murovdan Əminə Ramazanova, Sənibər Ələsgərova komandaları üz-üzə gəldilər. Maraqlı mübarizə ilə keçən maçda Azərreil rəqibini 2-0 hesabı ilə məğlub edərək turnirin qalibi adına yiyələndi. Kişilərin yarışında isə həlledici görüş Neftçidən Vadim Kutikov, Tural Əsənli və Azərreildən Elmin Alışanov, Asif Əliyev cütlər arasında oldu. Maç 2-0 hesabı ilə ikincilərin xeyrinə yekunlaşdı. Çempionatda qadınlar arasında 3-cü yeri Nəzrin Əhmədli, Fatimə Hüseynova, kişilər arasında isə Ülvi Rəcəbli, Heydər Məmmədli cütləri qazandılar. Bu mövsümdə ilk dəfə uzun müddətdən sonra təşkil olunan voleybol mövsümündə, çimərli voleybol mövsümündə federasiya çox gözəl təşkil, çox gözəl bir yarış təşkil elədi. Ümumilikdə 28 kişi komandasından ibarət yarış təşkil olundu. Reytingə görə bəzi komandalar əsas mərhələdən başladılar, amma əvvəlki komandalar isə təsnifat mərhələsini oynayıb əsas mərhələyə daxil oldular. Çempionat çox maraqlı və cəlbedici keçdi. Məşqlərdə bizə kömək edən məşqçilərin sayəsində komandalar çox hazırlıqlı idilər və öz mövqelərində əla performans göstərdilər. Baxmayaraq ki, 2 ay məşq etmək şansımız oldu. Hamını bu möhtəşəm çempionata görə təbrik edirəm. Mən çempionatın keçirilmə səviyyəsindən çox məmnunam. Hər şey yüksək səviyyədə idi. Meydançalar beynəlxalq səviyyədə idi. Əsas turnirdə təxminən 30 komanda iştirak etdi. Finala çoxlu tamaşaçı gəlib. Düşünürəm ki, hər şey əla alındı. Mərasimdə Azərbaycan Voleybol Federasiyasının baş katibi Faiq Orucov, idarə heyətinin üzvü Elgar Bağırov iştirak etdi. Çempionatın qaliblərinə medal, diplom və hədiyyələr təqdim edildi. Qeyd edək ki, qarşıdakı günlərdə turnirin növbəti mərhələləri də keçiriləcək.